Bakı Dövlət Sirkinin keçmiş direktoru, əməkdar mədəniyyət işçisi Vaqif Bağırzadə vəfat edib. Biqaz redoktor Aza istinadən xəbər verir ki, o 67 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Vaqif Mahmud oğlu Bağırzadə 1954-cü il iyunun 24-ü Bakı şəhərində anadan olub. 1976-cı ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunu bitirib. Müxtəlif illərdə Azərbaycan Film Kinostudiyasında Luna Çarski adına Moskva Dövlət Teatr Sənəti İnstitutunda, Moskva Dövlət Eksperimental Kinostudiyasında Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elmi Metodiki Mərkəzində və Nazirliyin İncəsənət Şöbəsində çalışıb. O, 2003-2020-ci illərdə Bakı Dövlət Sirkinin direktoru vəzifəsində işləyib. Mədəniyyət sahəsində uzun illik səmərəli fəaliyyətinə görə 2014-cü ildə Əməkdar Mədəniyyət İşçisi Fəxri adına layiq görülüb. Allah rəhmət eləsin.